Takdimat alır mısınız? Sunulur. Salam hörmətli tamaşaçılar, gündəm verilişi növbəti buraxılışı ilə efirdədir. Bu dəfə müzakirə edəcəyimiz mövzu qələbəyə gedən yol olacaq. Qonağımız isə Yurtdaş Partiyasının sədri Mais Səfərlidir. Mais bəy, xoş gəlmişsiniz. Təşəkkür edirəm, xoşluğunuz olsun. Mais bəy, bugün Azərbaycan tarix yazır. Bugün Azərbaycan ordusu işğal altında olan torpaqlarımızın azad edilməsi istiqamətində çox rəşadətli bir hərbi uğurlar əldə etməkdədir. Çox istərdik ki, tamaşaçılarımıza bu uğurların geniş iştahda bir şərhini verəsiniz. Bir daha təşəkkür edirəm. Mən hər şeydən öncə Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Bu bizim həyatımızda yaşadığımız ən gözəl anlardır. Ordumuz nəhayət ki, gözlədiyimiz qələbələri əldə edir. Ordumuz düşmənin bütün cəbhə boyu hücuma keçir. Bir-birinin dalınca kəndlərimiz, qəsəbələrimiz azad edilir, yüksəkliklərimiz azad edilir. Bugün bizim partiyanın fəalları, cəbhə bölgəsi rayonlarda yerləşən fəalları mənə zəng edib görürlər və telefonla görüntü də göndərirlər ki, hərdən bizim bayrağımız azad olmuş torpaqlarımızda necə dalğalanır? Yüksəkliklərdə, erməniləri geri oturduğumuz yüksəkliklərdə bayrağımız dalğalanır. Bizim ürəyimiz dağa dönür, biz sevinirik. Doğrudan da bugün biz tarix yazırıq, Azərbaycan xalqı tarix yazır. Biz əgər keçmişimizə, tariximizə nəzər salsaq, görərik ki, bizim tariximizdə qələbələrimiz çox olubdur. Azərbaycan heç vaxt heç kimin torpağına hücum etməyirdi. Azərbaycan həmişə müdafiə olunubdur və rəşadətlə, cəsarətlə, cürətlə öz torpağını həmişə müdafiə eləyibdir. Və elə hesab edirəm ki, bu dəfə də biz qələbə qazanacaq, qələbə uzaqda deyil. Azərbaycan əskərinin ruhu yüksəkdir, xalqımızın ruhu yüksəkdir. Ermənilər bizim əskərimizin qarşısında duruş gətirə bilmirlər artıq. Onlar meydanları tərk edirlər. Bu yaxınlarda mən özüm PEŞ televiziyası vasitəsilə Ermənistanın özünün televiziyalarında yayılmış kadrlara baxdım. Ermənilər demoralize olmuş şəkildə geri qaçır erməni əskərləri. Və hərbi polis, ermənilərin hərbi polisi əlində avtomat erməni əskər maşınlarının təkərlərinə atəş açır. Əllərindəki avtomatın qundağı ilə maşınların şüşələrini cilik-cilik edirdilər. Bundan başqa ermənilər silah sursatını açıb qaçmaqla yanaşı, öz silah daşlarının, öz silah yoldaşlarının, ölmüş silah yoldaşlarının leşlərini belə qoyub qaçırlar. Bugün döyüş meydanları erməni leşləri ilə doludur. Təsəvvür edin ki, çöllər erməni leşlərindən baş alıb gedir. Hətta bu yaxınlarda mənim bacım bugünlərdə Qarabağ bölgəsinin Cəpəyanı kəndlərində bir qrup qeyri-hökumət təşkilatlarının rəhbərlərinə birgə orada olubdur. Mənim bacım Gülaya Səfərli Azərbaycan ailəsi dünyasının qeyri-hökumət təşkilatının rəhbəridir. Və deyir ki, orada yerli sakinlər qeyd ediblər ki, görüş zamanı erməni yeşi, leşi yeməkdən oradakı quzğunlar, canavarlar kökəlib, təsəvvür edin. Ay potasına dönüblər. Yəni, bu bizim ordumuzun döyüş qabiliyyətindən, profesionalizmindən xəbər verir. Elə hesab edirəm ki, ordumuzun qələbələri çoxdur və ordumuzun böyük qələbəsi yaxın günlərdə olacaqdır, çox yaxın zamanlarda olacaqdır. Biz bunu səbirsizliklə hamımız gözləyirik. Azərbaycan xalqı bugün Ali Başkomandanın ətrafında sıx birləşibdir, ordumuzla birdir və erməniləri də ən çox qorxudan, onların havadarlarını da ən çox qorxudan, bax, bugün ölkəmizdə belə bir birliyin, milli birliyin olmasıdır. Mas bəy, Paşinyan öz xalqını fəlakət sürükləyir. Gəncləri isə ölümə məhkum edir. Bunu aydın şəkildə erməni cəmiyyəti də, müəyyən ziyalıları da təbii ki, bilməmiş deyirlər. Ola bilərmi ki, elə müharibənin müəyyən qədər gedişində Paşinyanı deməli, hakimiyyətdən devirib, kimsə hakimiyyətə gəlsin və təslimçilik haqqında Azərbaycana hansısa bir formada müraciət edəsin. Belə hal baş verə bilərmi? Mən bunu istisna eləmirəm, açığını deyim ki, yəni əgər doğrudan da erməni xalqının başında bir qədər ağıl olsa, onlar ümumiyyətlə kapitulyasiya edərlər. Onlar silahları yerə qoyub, təslim olub, ağ bayraq qaldırar və öz həyatlarını xilas edərlər. Mən bir şey qeyd etmək istəyirəm, verdiyiniz suala cavablandırmamışdan öncə.
Ümumiyyətlə, Ermənistanın gələcəyi çox qaranlıqdır, sual altındadır. Ermənilər əgər indiki mövqələrindən əl çəkməsələr, silahı yerə qoyub könüllü şəkildə Qarabağı tərk etməsələr, belə direniş göstərsələr, düzdür, onlar bizim ordumuzun dediyim kimi qarşısına duruş gətirə bilmirlər. Silah yolu ilə müqamət göstərəcəklərsə və belə davam edəcəksə, elə hesab edirəm ki, ümumiyyətlə, Dağlıq Qarabağda ermənilərin qalması nəinki sual altında, eləcə də bütövlükdə Ermənistan adı dövlətin tarixdə yaşaması sual altında olacaqdır. Ermənilər bunu bir mənalı şəkildə bilməlidirlər. Onlar dediyim ki, əgər doğrudan da bizim Ali Başkomandan Prezidentimiz İlham Əliyevin də dediyi kimi, doğrudan da əgər ermənilər istəyirlər ki, bu problem normal şəkildə çözülsün, öz rəhbərlərini məsuliyyətə cəlb etməlidirlər. İlk növbədə Paşinyanı məsuliyyətə cəlb etməlidirlər. Düşünürəm ki, sizin dediyiniz belə bir an mümkündür. Bugün Paşinyan yağlı vədlərlə hakimiyyətə gəlibdir, öz xalqına heç nə etməyibdir. Əksinə, bugün Ermənistan əvvəlki rejimlərin, o rejimlər özləri də düşmən, cinayətkar rejimləridir. Paşinyan öz xalqı üçün onlardan da betərlərini elədi və bugün artıq Ermənistan demək olar ki, bataqlıqdadır. Bataqlıqdan Ermənistanı yalnız bir şey çıxara bilər ki, onlar Azərbaycana təslim olsunlar, bayraq qaldırsınlar və sonradan Azərbaycanın regionda yaratdığı bütün infrastrukturdan istifadə edə bilsinlər, normal yaşaya bilsinlər. Əks təqdirdə onların həyatı ölümə məhkumdur. Onlar artıq normal bir dövlət ola bilməyəcəklər. Onsuz da Ermənistan müstəqil dövlət deyil ki, hamı çox gözəl bir ki, Ermənistan Rusiyanın forpostudur. Və bugün Paşinyan özünün bütün adımları ilə eyni zamanda Rusiyanı da boğaza yığıbdır. Artıq Rusiya da ondan imtina edir. Və bugün elə hesab edirəm ki, Rusiyanın müəyyən qədər bu məsələlərdə suskunluğu, müəyyən qədər də seyirçi mövqeyi elə Paşinyanla bağlıdır ki, onlar ondan yaxa qutarmaq istəyirlər. Amma burada bir məsələ də var ki, Rusiyanın aldığı məlumatlara görə Rusiya yenidən özünə yaxın, onun maraqlarını xidmət edə biləcək bir adamı hakimiyyətə gətirməsidir. Bugün yenidən köhnə Koçaryanın haqqında söz söhbətlər gedir. Hətta Koçaryan erməni mətbuatının verdiyi məlumata görə, Rus mətbuatında gedən məlumatlara görə Dağlıq Qarabağa gəlib öz dəstəsi ilə orada hərbiçilərin ruhunu yüksəltməklə məşğuldur, orada müəyyən işlər görməklə başladı. Amma bütün bunlar hamısı keçərli deyil. Yəni, Azərbaycan ordusunun qarşısını heç nə ala bilməyəcəkdir. Dünən, Məhz bəy, dünən arvadı Anna Kapiyanı, oğlunu Qarabağa göndərən Paşinyan, bugün onları xaricə qaçıtdığı bildirilir. Yəni ki, sizin bu barədə də tamamilə doğrudur. Bizim də aldığımız məlumata görə Paşinyan öz ailəsini Yunanistana göndəribdir. Nəyə görə Yunanistana? Bugün onun üçün ən etibarlı ölkədir. Çünki Yunanistan Türkiyə ilə də bugün qarşı durma vəziyyətindədir. Azərbaycanla da qarşı durma vəziyyətindədir. Yeri gəlmişkən elə dünən Yunan mətbuatında, Yunan nəşələrdə oxuyuram ki, 570 Yunanistan vətəndaşı Dağlıq Qarabağa yola düşməyə könüllü şəkildə Dağlıq Qarabağa yola düşüb Azərbaycana qarşı vuruşmağa hazırdır. Onların 520-si erməni kökənli Yunan vətəndaşları, 50-si Yunanlar özləridir. Mən onlara müraciət edib buradan deyirəm ki, gəlin, qoy gəlsinlər. Onların meyitlərini də, bax, o canavarlar, onların leşlərini, o canavarlar və o quzğunlar yiyəcəkdir. Qoy gəlsinlər, biz bundan çəkinmirik, biz bundan qorxmuruq. Və bəli, dediyiniz kimi, o bir gün görüntülər yayan Ermənistanın birinci xanımı, sonra xanım da demək olunur, cinayətkarın biridir o dəri kimi. Paşinyanın arvadı gəlib Ermənistanın, Azərbaycanın torpaqlarında şəkil çəkdirdi, yallı gedirdilər. İndi haradadır bunların o qəhrəmanlıqları, haradadır bunların o igidlikləri? Gəlsinlər, çıxsınlar da meydana, görüm Azərbaycan əskərinin qarşısında dayana bilərlərmi? Dayana bilməyəcəklər, heç kəs dayana bilməyəcəkdir. Bugün sıçan kimi qaçırlar. Və elə hesab edirəm ki, bir daha təkrar edirəm. Necə ki, yayından çıxan oxu dayandırmaq mümkün olmadığı kimi, Azərbaycan əskərini də heç kim, heç bir faktor dayandıra bilməyəcək. Biz sona qədər gedəcəyik, biz dost torpaqlarımızı azad edəcəyik. Bizim işimiz haqq işidir. Biz heç vaxt haqqdan, haqqımızdan geri çəkilməyəcəyik.
sonuncu damla qanımıza qədər lazımdırsa vuruşacağıq. Elə hesab edirəm ki, əksinə bizim itkilərimiz azdır. Bu müharibədir. Müharibə qansız qadasız ötüşmüş şəhidlərimiz olur. Allah onlara rəhmət eləsin. Bizim partiyamızın onlarla üzvü könüllü şəkildə gedib səfərbərliyə yazılıblar. Onlarla üzvü səfərbərlik çərçivəsində artıq döyüş bölgələrinə yollanıblar. Onların arasında yaralananlar var. Bütün şəhidlərimizi Allahdan şəfa diləyirəm. Allahdan rəhmət diləyirəm. Yaralılarımızı Allahdan şəfa diləyirəm. Elə hesab edirəm ki, vətən uğrunda ölmək şərəfdir. Hər birimiz vətən ona görə vətən olur ki, onun uğrunda olan ölənlər olsun. Biz hamımız azərbaycanlı olaraq hər birimiz ölməyə hazırıq. Azərbaycanda müxtəlif xalqlar yaşayırlar. Azərbaycan üstünlüyü də odur ki, burada multikulturalizm var. Müxtəlif xalqlar hamısı bugün bir yumruq kimi Ali Başkomandanın ətrafında birləşiblər. Mən sosial şəbəkələrdə bu səhər oxuyuram ki, talış balaları çağırış ediblər. Ki, deyirlər ki, ermənilər gözləsinlər bizi, biz gəlirik. Bildiyiniz kimi, 1-ci Qarabağ savaşlarında talışlar, ləzgilər, digər Azərbaycanda yaşayan kürdlər şir kimi vuruşurlar ermənilərə qarşı. Bugün onlar yenə də döyüş meydanlarında həmən rəşadətlərini, həmən igidliklərini nümayiş etirirlər. Elə hesab edirəm ki, dediyim kimi, bizim əzəmətli ordumuzun qarşısında heç kim dayana bilməyəcək və biz əzəmətli böyük zəfərə doğru irəliyirik. Çox maraqlıdır ki, Məhz bəy, əksər ölkələr Azərbaycanın haqlı mövqeyini müdafiə edib, hətta dəstəyini marş etdirirlər. Amma çox təəssüflər olsun ki, bizə qonşu olan, din baxımından, digər tarixi köklər baxımından bağlı olan İran əks mövqeyini marş etdirir. Hətta yaqın sosial şəbəkələrdən izləmişsiniz, İrandan Ermənistana silah sursat daşınmasını həyata keçirməyə çalışıb. Nəyə görə İran bu dərəcədə belə Ermənistana dəstək göstərməyə cəhd edir? Bunun kökündə yaqın ki, konkret səbəblərdir. Düzdür, sosial şəbəkələrdən izlədik ki, Təbrizdə və digər İranın iri şəhərlərində azərbaycanlılar ayağa qaldırıb, aksiyalar keçirib, İranın rejiminin bu cür ermənipərəst siyasət yürütməsinə öz etirazlarını bildiriblər. İstədir sizin fikirlərinizi bölüşürüz. Bilirsiniz, İran özünü İslam Respublikası anladır. Mən elə hesab edirəm ki, İranın ümumiyyətlə İslamla heç bir əlaqəsi yoxdur. İslam dinində şiə-sünni məsələsi yoxdur. Bunlar özlərini şiə adlandırır bütünlüyü. İslamda dediyim kimi nə sünni, nə şiə söhbəti yoxdur. Bu bir. O ki, qaldı, əgər doğrudan da bunlar İslam Respublikası adına iddialıdırlarsa, bugün ermənilər bizim ərazimizdə müsəlmanlara qarşı soyqırımlar törədir. Öz də təkcə son 10 illiklərdə yox. Artıq ermənilər 100 ildən artıqdır ki, bizə qarşı bax belə soyqırımına törədir və keçən əsrin əvvəlində Bakıda, Azərbaycanın müxtəlif bölgələrində azərbaycanlıları qətlə yetirdilər, müsəlmanları qətlə yetirdilər, müsəlman olduğuna görə məhv edirdilər. İndinin özündə də Ermənistanda müsəlman adına bir nəfər axtarıb tapmaq mümkün deyil, yoxdur. Əgər İran onlara bir nəfəslik verirsə, yol verirsə, onların İranın üzərindən silah daşınır sonra, ərzaq daşınır sonra, bu ölkəni müsəlman, İslam Respublikası adlandırmaq mümkündür. Bugün bildiyiniz kimi İran olduqca böyük ciddi sıxıntılar yaşayır. Əgər Amerika bugün indiyə qədər İranı darmadağın eləməyibsə, İran Azərbaycana və Türkiyəyə minnətdar olmalıdır. Çünki biz ərazilərimizdən İrana qarşı istifadə etməyə icazə verməmişik. Hətta mənim yadımdadır ki, Azərbaycan prezidenti İlham Əliyev Amerika Birləşmiş Ştatlarında olarkən Amerikanın prezidenti ilə görüşərkən elə orada ilk verdiyi müsahibəsi o oldu ki, biz ərazilərimizdən qonşularımıza, o cümlədən İrana qarşı istifadə edilməsinə yol verməyəcək bir mənalı şəkildə. Amma İranın mövqeyi nədən ibarətdir? İranın mövqeyi bizə qarşı düşmənçilikdən başqa bir şey deyil. Türkiyə bütün Ermənistanı illərdir ki, bir dövlət kimi tanımır. Onu hər tərəfli sıxır ki, Ermənistan işğalçılıqdan əl çəksin. Amma dediyim kimi, İran yol verir Ermənistana, İran qaz verir Ermənistana, İran silah verir, silah ötürür öz üzərindən, İran ərzaqla təmin edir və ermənilər bugün məhz İrana görə yaşayırlar. Əgər İran da bir İslam Respublikası adına iddia edən İran da doğrudan da ermənilərə təzyiqlər göstərsəkdir, ermənilər çoxdan
gəlib sülh imzalayardılar. Söz və qüvvə 1997-ci ildə səhv eləmirəmsə Teyyib Ötürəsən bir kitab yazmışdı. Deyirdi ki, o zaman prezident olduğu dövrlə bağlı kitab yazır. Bəyan edir ki, Qarabağın işğal edilməsinə görə İrana borcluyuq. Bəli, yəqin ki, bunun səbəbi bəli. Bu həqiqətdir, bu həqiqətdir. Ona görə də mən bir şey deyim. Yəni belə bir gündə İran üçün var. Elə hesab edirəm ki, bu gün İran da ciddi təhlükələrlə üzləşəcək. Bax onda İran bizdən imdad diləyəcək. Bax onda İran dizlərini yerə qoyub yalvaracaqdır. O gününü gözünün qarşısına gətirsin İran. Və mən orada yaşayan soydaşlarımıza müraciət edirəm. Qarabağ təkcə Şimali Azərbaycanda yaşayanların vətəni deyil. Qarabağ eyni zamanda bugün İranın ərazisində yaşayan 40 milyonluq Azərbaycanlının vətənidir. Qarabağ bugün Dərbənddə Rusiyanın ərazisində yaşayan 100 minlərlə Azərbaycanlının vətənidir. Qarabağ bugün Gürcüstanda Borçalı elində yaşayan 500 min Azərbaycanlının vətənidir. Qarabağ bugün bütün dünyanın hər köşəsinə səpələnmiş milyonlarla Azərbaycanının vətənidir. Ona görə də biz vətənimiz uğrunda bir olmalıyıq, vətənimiz uğrunda ölümə hazır olmalıyıq, bu ölüm dirim savaşıdır. Biz nəhayət bu işi bitirməliyik. Bu işin üzərinə nöqtə qoymalıyıq və bunun da üzərinə nöqtə qoyacaq bir dəfəlik. Qələbə bizimlədir, təbii ki, amma bilmək istəyirəm, sizin də proqnozlarınız varmı? Nə qədər çəkə bilər? Mən elə hesab edirəm ki, çox yaxın zamanlarda biz bayrağımızı Şuşada və Xankəndində dalğalandıracaq. Buna heç kəsin şübhəsi olmasın, mən buna çox inanıram. Yenə deyirəm, bizi heç kəs dayandıra bilməz. Biz inamla irəli gedirik və sona qədər də gedəcəyik. Qələbə bizimlədir. Təşəkkür edirəm, Məsibə. Çox sağ olun. Belə çox müraciət xarakterli, çağırış xarakterli bir fikirlər səsləndirdiniz. Buna görə sizə təşəkkür edirəm. Çox sağ olun. Hörmətli tamaşaçılar, bununla da verilişimiz sona çatdı və bir daha xatırlatmaq istəyirəm ki, qonağımız Yurtdaş Partiyasının sədri, keçmiş millət vəkili Mais Səfərli idi. Sağ olun, növbəti görüşə qədər.